Beyləqan rayonunda əkin sahələrinin münbitliyi və torpaq qatının şuranlaşmadan qorunması üçün kollektor drenlər lildən təmizlənir, hidrotexniki qurğular təmir olunur. Su keçidi yenisi ilə əvəz edilir ki, bu da 100 hektardan çox ərazidə şuranlaşmanın qarşısını alacaq. Hazırda Çəmənli kəndi ərazisindən keçən D1 kanalında görülən təmir işləri 100 hektardan çox sahədə əkin torpaqlarının şuranlaşmasını önləyəcək. Təmir olunan su ötürücü qurğular həm də körpü rolunu oynayacaq ki, bu da Çəmənli kəndindən əkin sahələrinə gediş-gəlişin yaxşılaşmasına imkan yaradacaq. Tamamilə yararsız halda idi. Sağ olsunlar, biz su meliorasiya idarəsinə müraciət elədik. Onlar bizim müraciətimizi yerində anındaca qəbul elədilər və görürsünüz ki, bir neçə texnika gəlib, körpünü təzədən əsaslı təmin edirlər. Bu da sakinlərin öz sahələrinə gedib gəlmişlərini asanlaşdıracaq. Nəticə göz qabağındadır, uzaq deyil. Pamuk sahəmiz də buradadır, böyrümüzdə arpa əkilib. Bu saat hələ pişdirməyib, 40 sentner məhsul gözlənilir o arpadan. Halbuki bu kanal işlənməmiş, pambığa ehtiyac heç nə götürə bilmədi. Beyləqan rayon meliorasiya idarəsi Beyləqanla Füzuli rayonlarında 46802 hektar əkin sahəsinə 1656 kilometr kollektor dren şəbəkəsi və onlar üzərində mövcud olan 1500 ədəd hidrotexniki qurğu ilə xidmət göstərir. Cari ildə meliorativ tədbirlərin yaxşılaşdırılması məqsədi ilə 15 ədəd hidrotexniki qurğu təmir olunub və 110 kilometr kollektor dren sistemi ildən təmizlənib. Hazırda Beyləqan rayonunun birinci aşıqlı, ikinci aşıqlı Əlinəzərli kəndlərində, Sarı su ərazisində Draglime markalı ekskavatorlar ildən təmizlənmə işləri aparılır. Cari ilin 5 ay ərzində birinci Şahsevən, ikinci Şahsevən kəndlərində Çəmənli, hazırda kənd, durduğumuz kənddə Türklər kəndidir. Rayonun bir sıra kəndlərində təmir işləri, ildən təmizləmə işləri aparılmışdır. Cari ildə 2 ədəd hidrotexniki qurğunun əsaslı təmiri nəzərdə tutulub ki, onlardan biri Füzuli rayonu Böyük Bəhməlidə su keçirici qurğu, digəri isə Beyləqan rayonu ərazisində yerləşən K11 kollektor üzərindəki dükərdə.